Bərdə rayonunda imkansız ailəyə məxsus ev yanıb. Hadisə rayonun Cəyirli kəndində qeydə alınıb. Ağdam rayon sakini Kərimov Dağlar Əjdər oğluna məxsus fərdi həyət yanı sahədə tikilən bir otaqlı ev yanıb. Hadisə zamanı ailə üzvləri həyətdə olduğunu, yanğının elektrik naqillərində qısa qapanmadan baş verdiyini iddia edir. Valla mən yani işte olmuşam, yoldaşım evde olub. Yani yoldaşım əvvəldən getmişim süpürgə sürməyə. Yoldaşıma paltar yormuş, bir vaxt görür ki, ev tüsüyor. Ciri verə bilməyib evə, qorxub, alov basıb. Ev qapıda örtülü olur. Bu da pajarını gələn kimi yani güclə çöndür, külə dönüb. Yani bu da qorxusundan qonunçular yürüb, heç nəyə əl ata bilməyiblər, yani bir kömək eləyə bilərlər. Alov götürür, yol sevə keçmək istəmiş qonşu, alov. Nədən yanıqdır? Işıqdan. İstiricilikdən yani evdə balaca. Evdə elektrik cihaz qoşmuş. Yox, balaca qızdırıcılardan. Plətədə. Hə. Plətə qoşmuş. Hə, o əriyib, elə o eriyib. O yandırır. Hə, işıqdan yanır. İndi maddi imkanınız yoxdur da. Heç nə, heç nə. Bütün sənədlər də, bütün yani hər şey də, pullar hamısı da yanıb. Bəs indi harda qalasınız? Bax eviniz. Vallah hələ ki nə bilir heç harda yer yoxdur. Qalmışıq belə. Görək kimlər kömək eləsə böyüklərimizdən. Yəni bir şərait eləyək. Dəmir, nə bilim, qumu, belə şeylər köməkli eləsələr biz də yaşayaq da, yəni 3 dənə də uşaqdır, körpədir. Özümüz yenə hər şeyi görmüşük qaça-qaçdan çıxanda. Güclü alov evin bütün əşyalarını yandıraraq kül edib. Maddi imkanı aşağı olan ailənin xanımı Bərdə Kommunal Təsərrüfat Birliyində fəhlə işləyir. Evini bərpa etməkdə çətinlik çəkən ailə nə edəcəyini bilmir. Az təminatlı Kərimovlar ailəsi vəqqəti olaraq qohum evinə sığındığını deyir. O, mənzilin bərpası üçün dövlət qurumlarından kömək istəyir. Otağınızı, burada nə idi, burada nə yerləşirdi? Burada işqaf idi, divan idi, burada kravatlar idi iki dənə. Uşaq kravat idi, hər şey var idi. O tərəfdə paltar servant idi, stollar idi, stoldu, yandı. Evdə baş verən yanğının söndürülməsi üçün Əraziyə Fövqəladə Hallar Nazirliyinin Bərdə Dövlət Yanğında Mühafizə hissəsinin yanğın söndürən avtomobilləri və canlı qüvvəsi cəlb olunub. Alov yanğın söndürənlər tərəfindən ram edilərək digər tikililərə keçməsinin qarşısı alınıb. Hadisə zamanı xəsarət alan olmayıb. Şamxal Cəlloğlu, Cabir Məmmədov, Səs TV, Bərdə. Sənin kitabın, qadanın kitablarıdır onların. Yox, mən qadan deyil, qadan su qısırdan.